President Joe Biden yanvarın 20-sində vəzifəsinin icrasına ölkədə birlik yaradılması mesajı verərək başlayıb. Birlik olduqda böyüklükler, vəziyyətlər görə bilərik, çətinlikləri düzəldə cəhzlə bilərik. Prezidentliyinin ilk həftəsi Demokrat Biden, onun respublikacı sələfi Donald Trumpun enerji, xarici siyasət, miqrasiya və başqa sahələrdə qərarlarını dəyişdirib. Bunların çoxu Bidenin kampaniya vədləridir. Lakin Senator Marco Rubio digər respublikaçların da dilə gətirdiyi tənqidləri səsləndirib. İndi bizim mərkəzi kimi danışan, amma ifrad soldan idarə edən bir prezidentimiz var və biz bal ayında bura da oturub bunları seyr edə bilmərik. Bəzi müşahidəçilər Biden'ın addımlarının onun administrasiyasının Trumpun prezidentlik dövründən kəskin dönüş etdiyinə işarə olduğunu bildirir. Bu əvvəlkə razılaşma kursundan fərqli istiqamətdə hərəkət etdiyini ed göstərir və tamamilə aydındır ki, bu məyənin bölmə olmadan baş verməyəcək. Lakin eyni zamanda bu siyasətlərin kifayət qədər populyar olduğunu göstərən bir sıra sorğular da var. Bunlardan biri Baydenin transgendərlərin yenidən hərbi qüvvələrində xidmət etməsinə imkan verən qərarıdır. Qalıb sorğusuna əsasən Amerikalıların 70% 2019-cu ildə buna dəstək verib. Müşahidəçilərin bildirdiyinə görə, Baydənın birlik çağırışları və onun ilkin siyasi qərarları vəzifəyə maliyyə böhranı zamanı gəlmiş keçmiş prezident Barak Obama'nın yanaşmasını xatırladır. Baydən bundan fərqli bir böhranla qarşılaşıb. COVID-19 pandemiyası 400 minlərdən çox amerikalının həyatına son qoyub və iqtisadiyyatı tənəzzülə uğradıb. Onun qarşısında çətin yol durur the bama stuff i don't think that the messaging necessary Obamaya gəldikdə well, verilən mesajların sağ və sol cinahın birliyi baxımından uh, right işə yaradığını düşünmürəm. Like Bunun indi də işə yaraya biləcəyi fikrində deyiləm. Belə hesab edilir ki, uh, indi bölünmüş that, you, ölkəni birləşdirmək baxımından ən çətin situasiyalardan uh, ən uh, yaxşısıdır. You know, Bayden Senatda fevralın 9-da Trampın 2-ci impeachmentini dəstəklədiyini bildirib. Nümayəndələr Palatası Trampı yanvarın 6-sında Abş Kapitolesinə hücumla nəticələnən hərəkətlərinə görə üsyana təhrik etməkdə ittiham edərək impeachment edib. Tramp öz hərəkətlərini müdafiə edib və həmin gün baş verən zorakılıqları qınayıb. Lakin Senatdakı demokratlar Trampın məsuliyyət daşımalı olduğunda israr edir. Baydenin birlik çağırışları respublikaçların çoxunu qəzəbləndirən siyasi təşərrühatləri həyata keçirməsinə baxmayaraq ölkəni bölüşdürülən birgə demokratik dəyərlər əsasında birləşdirməyə yönəlib. Professor Azari burada bir ziddiyyət görmür. İki tərəf siyasət ətrafında mübarizə aparacaq və onların siyasi məsələlərdə birliyi mütləq deyil. Respublikaçılar Baydanın sələfinin siyasi irsini ləğv etməkdə günahlandıra bilər. Demokratlar dörd il əvvəl eyni ilə Trampı günahlandırırdı.